Bakı şəhər Dövlət Yol Polisi İdarəsi mövcud hava şəraiti ilə bağlı hərəkət iştirakçılarına müraciət edib. Müraciətdə deyilir: Qeyri-sabit hava şəraitinin paytaxt yollarında xoşa gəlməz hadisələrə səbəb olmaması üçün hərəkət iştirakçılarına müraciət edərək onları ehtiyatlı olmağa, yolların sürüşkənliyini nəzərə alaraq sürət həddini minimuma endirməyə, ara məsafəsini normadan artıq saxlamağa, nəqliyyat vasitələrinin texniki sazlığına diqqət yetirməyə çağırarıq. Bununla yanaşı, piyadalardan da əlverişsiz hava şəraitinin yaratdığı çətinlikləri nəzərə alaraq yollarda öz həyat və sağlamlıqlarına qarşı daha diqqət olmalarını, yol hərəkəti qaydalarına sözsüz əməl etmələrini xahiş edirik.